Uzun zamandaki Ermənistanda daxili gərginlik davam edir. Vətəndaşlar dəfələrlə etiraz aksiyaları keçirib dövlət başçılarına səslərini duyurmaq istəsələr də, onlar vəziyyətin qəlizliyini etiraf etməkdən boyun qaçırırlar. Ermənistanın Respublika Partiyasının sədri müavini Armin Aşotyan isə reallıqları masaya qoyub. Armin şəxsi Facebook hesabında "Bu bir faktdır ki, artıq bizim dövlətimiz yoxdur. Ermənistan sadəcə əlifba sırasıdır" deyə paylaşım edib. O, Ermənistanın çətin dönəmlərdən keçdiyini, dövlətinin sadəcə BMT üzvü olan və Argentina ilə Avstraliya arasındakı əlifba sırası ilə səslənən ritual detal olduğunu vurğulayıb. Dövlətimizin məhv olması təkcə kapitulyasiya ilə bağlı deyil, səbəblər daha dərindir. Erməni milləti yoxdur. Daha dəqiq desək, ermənilər artıq siyasi varlıq deyil. Çünki Paşinyanın məğlub imici Ermənistanı alçaldır. Belə sürətli məhv olmayla, Ermənistan tezliklə qırmızı kitabda yer alacaq bir etnografik alt növ olacaq. Dövlətçilik də qalmayacaq. Çünki onu yaradan insanlar yoxa çıxırlar. Qeyd edək ki, Armin Aşotyan bundan öncə də sosial şəbəkədə paylaşım edərək, "Bizim dövlətimiz, müstəqilliyimiz, şərəfimiz yoxdur. Yalnız itirdiyimiz xəyal ağrıları var" kimi ifadələr işlədib. Onun bu paylaşımları cəmiyyətlərində birmənalı qarşılanmayıb.